Bu gün dünyada beynəlxalq ana dili günü kəmid olunur. 1999-cu ilin noyabrında Bangladeş səfərlərinin təşəbbüsü ilə UNESCO fevralın 21-ni beynəlxalq ana dili günü elan edib. Bu gün ana dilimiz inkişaf edir, digər dillərə sözlər verir, yeni sözlərlə zənginləşir. İniliklərlə yanaşı dilimizdə bir sıra problemlər də var. Ətrafla əməkdaşımız Turanə Tağzadənin sujetinə biləcəyik. Firdunbək Köçərli dil haqqında deyirdi: Ananın südü bədənin mayası, onun dili də ruhun qidasıdır. Xoşbəxt xalqıq ki, bu gün vahid və zəngin ana dilimiz var. Zamanla dilimiz müəyyən təsirlər nəticəsində dəyişkliyə məruz qalır və təəssüf ki, bu gün bəzi çatışmazlıqla həllini gözləyən problemlər var. Çox məsələlər var. Mən siz bilisiz ki, Azərbaycan dil arfoqrafiya lüğətində bəzi problemlər oldu. Biz onlar yoluna qoyacağıq. Hal-hazırda Azərbaycan dil orfey pelüğət edilən bir lüğət hazırlanır. Problem varsa da onun həlli yolları da var. Amma bu biz özümüz yerəməliyik. İnstitut da axırında, təkcə institutla yox, mən nə demək ki, xalqın köməyi ilə, kənardan bizi tənqid elməyə nə var ki? Problemlərdən biri də çap olunan nəşrlərdə ahəng qanununun pozulmasıdır. Bəzi validi valideynlə lərsə övladlarına ad qoyanda onu öz dilimizin qaydalarına uyğun deyil, xarici formada yazdırmaq istəyir. Biz eşitmişdik ki, məhkəmədə inzibati xətalar olar, cinayət məsələləri olar. İndi baxın görün məhkəmə hansı məsələlər verilir. Mən oğluma Mühməd adı qoymaq istəyirəm deyir. İcazə vermirlər. Gedir verir məhkəməyə. Məhkəmədə xətatat göndərir dilçinin üstəki. Siz bir baxın görün. Buna Muhammed adı vermək olar, yoxsa yox. Bizim dilimiz türt dillər sistemi, agglutativ dillər sistemi, ahenq qanunu var burada. Dilin qanunu tələb edir ki, sözün birinci hecasında hansı sait gəlirsə, növbəti hecalarda da həmin sait gəlməlidir. Heç ola bilər ki, Məhəmməd sözün biz Məhəmməd ifadə ediriyik. Mütəxəssislər deyir ki, ən böyük problemlərimizdən biri başqa milləti görən kimi onun dilində danışmağa cəhd göstərməyimizdir. Əgər danışıqda gündəlik, uje, vabshe və yaxta e, ox, okey sözlərinə daha çox özəisn tapırsa, ədəbi dilimizdə, danışığımızda bu özəisn tapmamalıdır və birinci növbədə Azərbaycan ədəbi dil normaları qorunmalıdır. Müasir dövrün gətirdiyi bəzi yeniliklər, hətta xəstəliklər dilimizə də yeni sözlər qazandırıb. Son dövrümüzə dilimizə koronavirusla bağlı, koronavirus, koronavigen, COVID-19, koranofobiya bu sözlər artıq alınma bir söz kimi dilimizə daxil olmuşdur. Eyni zamanda özünü təcrid sözü və ya da e təbib formasında olan işlənən sözlər və bunların Azərbaycan dilinə qarşılığının müəyyənləşməsi əsas məsələlərdəndir. Milli lider Heydər Əliyev deyirdi ki, hər bir xalq öz dili ilə yaranır. Ancaq xalqın dilini yaşatmaq, inkişaf ettirmək və dünya mədəniyyəti səviyyəsinə qaldırmaq xalqın qabaqcıl adamlarının, elm, bilik xadimlərinin fəaliyyəti nəticəsində mümkün olur. Dilimizin dövlət dili səviyyəsinə qaldırılması istiqamətində dövlət siyasətinin təməlini də məhz milli lider qoydu. Turanə Tağızadə, Sənan Kərimli, A TV xəbər.